Azərbaycan tarixində iz qoymuş Şiraz qonaqlığı. 18-ci əsrin 50-60-cı illərində Azərbaycanda hakimiyyət uğrunda Urmiyalı Fətəli xanla Kərim xan Zənd arasında mübarizə gedirdi. 1759-cu ildə Fətəli xandan asılılığı qəbul edən Qarabağ xanı Pənahəli xan öz oğlunu girov kimi Urmiyaya göndərdi. Pənahəli xan övladına görə Kərim xanla ittifaq yaratmağa məcbur olmuşdu. 1763-cü ildə Kərim xan 9 aylıq mühasirədən sonra Urmiya qalasını ələ keçirdi. Nəticədə Fətəli xan əsir düşərək edam olundu. Bundan sonra Kərim xan qələbəni qeyd etmək adı ilə köməyə gəlmiş Azərbaycan xanlarını Şirazda keçiriləcək şənliklərə dəvət etdi. Bununla da o, həmin xanları Şirazda girov kimi saxlaya bildi və onları tamamilə özündən asılı vəziyyətə saldı. Bu hadisə Azərbaycan tarixinə Şiraz qonaqlığı adı ilə daxil oldu. Şirazda girov vəziyyətində olan Pənahəli xan tezliklə dünyasını dəyişdi. Onun ölümünün səbəbləri və təfərrüatları haqqında tam dəqiq tarixi faktlar yoxdur. Mənbələrdə bununla bağlı bir çox izahlara rast gəlinir. Tarixçilər hadisələri bu cür təsvir edirlər. Şirazda qalan Pənahəli xan buradan çıxmaq üçün özünü vəfat etmiş kimi göstərərək tabuta qoyuldu. Pənahəli xanın qohumları Kərim xandan cənazənin Qarabağa göndərilməsini xahiş etdilər. Xan fikirləşirdi ki, bununla Qarabağda hakimiyyətini bərpa edə biləcəkdir. Kərim xan isə hiləni anlayaraq cənazənin yolda xarab olmamasına görə Pənahəli xanın qarnının yarılmasına və balzamlaşdırılmasına göstəriş verdi. Beləliklə Pənahəli xan həqiqətən vəfat etdi. Kərim xanın göstərişi ilə Pənahəli xanın nəşini Qarabağa göndərdilər. O Ağdamda dəfn edildi. Ondan sonra böyük oğlu İbrahim Xəlil xan hakimiyyətə gəldi. Şiraz qonaqlığı nəticəsində Qarabağ və Qaradağ xanlıqları bir müddət Kərim xan Zənddən asılı vəziyyətdə düşürlər. Girov götürülmüş Azərbaycan xanları öz xanlıqları ilə əlaqə saxlamağa və müxtəlif yolla xilas olub vətənə qayıtmağa çalışırdılar. Beləliklə Şiraz qonaqlığı gözlənilən nəticələri vermədi.